gəlim o mini elektrik naqilinə dəyir. Siz təsəffür edin. Burada havaların kəskin yağışlı olması küləkli nəticəsində hər hansı bir hündürboy insan gedərsə onu cəryan vurub məhv etmə təhlükəsi var. Aydın müəllim ora gələndən bizim idarədə haqsızlıq çoxdur. Hörmətli prezidentimizin dediyi fərmanlara Aydın müəllim mehil qoymur. Region Trihəbər olaraq bildirmək istəyirik ki, ötən süreçlərimizə təqdim etdiyimiz kadrlarda Cəllabat rayon Azərişi İdarəsinin rəhbəri Aydın qalamızın bir sıra yaratılmaz əməlləri barədə məlumat vermişdik. Deyir, mənim öz qərarımdır, özüm də eləyirəm, bunu özüm də işdən çıxardıram, işdən də qoyuram, özüm bilərəm kimlə də işləyirəm. Və öz yaxın adamlarında başına yığmaq şərtiyindən bizi uzaqlaşdırıbdı. Evdə də işləyənlərdən biri mənəm. Mən xəstə canımla işləyirdim uşaqlarımın, nəvələrimin xatirinə. Amma Aydın Məmmədov gələndən sonra mənim heç bir günahım olmadan məni işdən azad elədi. Efirə gedən tənqidi surətlərdə tab gətirə bilməyən Azərişi İdarəsinin rəhbəri hörmətli Aydın qalamız Region Trixəbərə məhkəmə ilə hədələməkdən belə çəkinmədi. Amma biz azad media olaraq qarşı tərəfə hörmət edib qanunlara söykənərək Aydın qalamızın 100 minlik şərəf və ləyaqətin təzminatının hədəsindən çəkinməyib Aydın qalamızın yaratmaz əməllərinin axtarışına başladıq. Qalamız elə hesab etməsin ki, media olaraq onunla qəsdi qərəzliyimiz var. Əsla bizim maraqlarımız hazırki vəziyyətdə insanlara ölkə rəhbərliyinin ətrafında sıx birləşməsi tərəfdarı olaraq ölkə rəhbərliyinin siyasətini mətbuat vasitəsilə istimailəşdirib mərmur özbaşlarının qarşısını almaqdır. Azərbaycan vətəndaşıdır. Və hər şeyi biz Azərbaycan vətəndaşı üçün edirik. Budur bizim məqsədimiz. Ölkə rəhbərliyinin Qarabağ probleminə başı qarışdığı ərəfədə bəzi dırnaq arası hesab etdiyimiz məmurlar ölkədəki vəziyyətdən istifadə edib, sərhədlərini aşaraq xalqı hakimiyyətin üzərinə sürükləmək niyyətində olduğunu görünür. Pirvon kənd sakini, mən bildirmək istəyirəm ki, 58 yaşım var, özdə müvəllid, ikinci qrupa 50-ləm. Gəlirəm evə, balalarımla, nəvələrimlə, biz ki, çörək yemək, burnuma gəlir. Etmirəm çörəyi, ağzıma aparım, burnuma aparım. İşıq sönür. 7-ci ildən 2013-cü ilə qədər kiftansalarımı vermişəm ora, idarəyə, işıq idarəsinə. Vermişəm ora, hələ o borcu mən üstümə yazırlar. Gör, mən borcuyam. 3 ildir gedib gəlirəm ora, 3 il. Nə qədər məbləq sizə yazılır? Mən məbləq budur, cüyümdə də 700. 77 cəmat. Araşdırma olaraq ölkə mətbuatına nəzər saldıqda çox maraqlı faktlar ortaya çıxdı. Belə ki, 2014-cü ilin yay aylarında Doğru TV-yə müsahibə verən indiki Cəllabat rayon Azərişi İdarəsinin rəhbəri hörmətli Aydın qağamız kamera qarşısına çıxış edərək ölkə rəhbəri İlham Əliyev cənablarına qarşı əks mövqeyini nümayiş etdirdiyini görünür. Azərbaycan Respublikasına cənab prezident turizm rayonu elan edib. Budur bizim turizm. Azərbaycandan, Türkiyədən, Avropa ölkələrindən gələn xarici turistlər Lerikə gəzməyə gəlirlər. Bu da onların, baba, onlar gəlir, belə üfünəti görür, ikinci dəfə gəlmək istəmirlər və gəlmir. Aydın Qalabonunla yanaşı, yad siyasətə altında ölkə rəhbərinin təyin etdiyi Lerik rayon icra başçısına qarşı kamera qarşısında dəhşətli dərəcədə şərəf və ləyaqəti alçıda biləcək ifadələr işlədib. Biz aqsaqqallar, Lerik qocaları, rayonun icra başçısından çox narazıyıq, həddən ziyadə çox narazıyıq. Bir əyyaşın, alkaşın bizidir. Günü restoranlarda gecib, çox xahiş edirəm, baba, baba, bu formada da çəkilişi verin. Qoy, dövlət başçısı baxsın, görsün, Lerikin əhalisi nə gündədir və hansı əziyyəti çəkir. Çox sağ olun. Çox maraqlıdır. Belə olan halda Ulu Öndər Heydər Əliyevin siyasətinə kölgə salan Aydın qağamız necə oldu ki, Cəllabat rayon Azərişi İdarəsinin rəhbəri vəzifəsinə təyin edilib. Onu da əlavə edək ki, ictimaiyyət arasında gezən söz söhbətlərə görə son 1-2 gündə Lerik rayonunda baş verən daşqınlar nəticəsində Aydın qağamızın Çayqıravı istirahət mərkəzi sel daşqınlarına məruz qalıb. Nəticədə istirahət mərkəzinə küllü miqdarda maddi ziyan dəyərliyi deyilir. Region Trixəbər olaraq məlumatın nə dərəcə doğru olub-olmamasını araşdırıb gələn saylarımızda tamaşaçılara məlumat verəcəyik. Hər halda baş vermiş hadisə ilə bağlı ad çəkilən şəxsin mövqeyini işlandırmaya hazırıq. Murad Hüseynli, Kamran Kamiloğlu, Region Trixəbər, Cəllabat.